Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Sizlərə gözəl bir kompleksdən, Green Palace yaşayış kompleksindən 3 otaqlı super bir mənzil təqdim etmək istəyirəm. Çox danışmayacağam, bura binanın həyətidir. İndi isə keçək mənzilin daxilinə. Və dəyərli izləyicilər, sizə təqdim edəcəyim mənzil, bəhs etdiyim mənzil bu mənzildir. Deməli, hal-hazırda mənzilin qonaq otağındayıq. Gördüyünüz kimi mənzilin qonaq otağı, ümumiyyətlə bütün mənzil tam olaraq mebellərlə təchiz olunub. Mənzildə demək olar ki, bir şəkildə yaşayış olunub. Mebellər hamısı yeni mebellərdir və eyni zamanda burada da çox bahalı brend bir firmaya məxsus mebellərdir. Ona otağın dəsti, eyni zamanda bəcər otaqları hamısı sizə göstərir, hamısı bir firma məxsus. Bütün otaqlarda Mitsubishi firması məxsus kondisionerlər var. Və beləliklə qonaq otağından olan görüntü. Həm vitraj pəncərə ilə mənzil əhatə olunub. Mənim çox sevdiyim bir üslub. Bu da ki, tam olaraq meşaz olağı. Bu nəyə desəz dəyər. Və gördünüz mənzildən olan görüntünü. Bu görüntü hələ belə deyək. Ələ düşən mənzərələrdən deyil. Çünki Bakının hər yerində bu görüntü, bu meşə zolağı yoxdur. Yalnız burada Green Palace yaşayış kompleksində olan görüntüdür. Eyni zamanda digər mənzilin baxışı isə mənzilin binanın həyətinə baxdı. Yəni, tam olaraq baxsanız belə, dəyərli izləyicilər, bunları göstərək, tam olaraq sıxarızdan proyektor var. Sağ və sol tərəfdə otaqlar yerləşir. Keçək bu otağa, burada deməli yerləşir mətbəx. Bura mənzilin mətbəxidir. Mətbəx də tam olaraq bütün mebel və texnikayla təchiz olunub. Tam olaraq yaşayış üçün hazırdır. Eyni zamanda mətbəxin də pəncərəsi vitraj pəncərə ilə baxır. Həmən bayaq göstərdiyi meşəz otağına. Qaldı iki yataq otağı ilə tanış olmaq. Və başlayaq görək pəncərdə olan otaqlarla. Bura bir vanlı otağı. Vanlı otağıdır. Ümumilikdə mənzildə iki vanlı otağı var. Nəzərdə çatdırın. Bura bir vanlı otağıdır. Bir kabina ilə. Digəri isə yataq otağında yerləşir. İndi sizə onu da göstərəcəm. Və bura mənzilin böyük yataq otağı. Yəni, valideyn üçün nəzərdə tutulmuş yataq otağı. Və bu yataq otağının daxilində də özünün sanuzeli var. Buranı da sizə göstərəcəm. Bir də ki, hər iki yataq otağından baxın, bu vannasıdır. Və bir də dəyərli izləyiciləri görürsünüz. Bayaq kimi ki, mebelin davamı tam olaraq eyni firmaya, eyni brend firmaya məxsusdur. Digər otaqdan sizə balkona, eyvana çıxışı göstərəcəm. Hər iki otaqdan eyvana, böyük bir eyvana çıxış var. Oranı sizə indi digər otaqdan göstərəcəm. Və digər yataq otağı da burada yerləşir. Bura isə adı uşaq yataq otağıdır. Yəni, biri valideyn yataq otağı, digər isə övladlar üçün uşaq yataq otağı. Amma kifayət qədər geniş otaqdır burada. Və buradan da eyni eyvana çıxır. Eyvan da çox gözəl həyəti olan mənzərəsi var. Çünki məhlə o qədər sakit məhlədir ki, həm burada doğuşurlar, həm də məhlənin öz prestiji doğrudan da insanı valə edir. Mənzil 3-cü mərtəbədə yerləşir. Görürsünüz, həm şəhərə 3-cü mərtəbədə olan görüntü, həm də sakitlik. Bura yaşamaq üçün çox gözəldir. Kim alsa Allah xeyri versin. Ətraf məlumatı aşağıda qeyd edəcəm. Sağ olun.